أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه وأزواجه وأتباعه بإحسان إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي أما بعد Bugün İmam Nevevi'nin 40 hadis kitabından 19. hadisi götürür inşallah. 19. hadis belədir ki, عن أبي العباس عبد الله بن عباس رضي الله عنهما قال كنت خلف النبي صلى الله عليه وسلم فقال يا غلام إني أعلمك كلمات احفظ الله يحفظك احفظ الله تجده تجاهك إذا سألت فاسأل الله وإذا استعنت فاستعن بالله واعلم أن الأمة لو اجتمعت على أن ينفعوك بشيء لم ينفعوك إلا بشيء قد كتبه الله لك وإن اجتمعوا على أن يضروك بشيء لم يضروك إلا بشيء قد كتبه الله عليك رفعت الأقلام وجفت الصحف رواه الترمذي وقال حديث حسن صحيح وفي رواية غير الترمذي احفظ الله تجده أمامك تعرف إلى الله في الرخاء يعرفك في الشدة واعلم أن ما أخطأك لم يكن ليصيبك وما أصابك لم يكن ليخطئك واعلم أن النصر مع الصبر وأن الفرج مع الكرب وأن مع العسر يسرا رواية ديرشي عبد الله بن عباس رضي الله عنهما ديرشي bir gün Peygamber sallallahu aleyhi ve sellemin arkasındaydım ve Peygamber sallallahu aleyhi ve sellem bana dedi ki, ey oğlan veyahut da oğul bala, gel sana bazı şeyler öğredim. Yani Peygamber sallallahu aleyhi ve sellem Abdullah ibn Abbas'a deyir ve Abdullah ibn Abbas da uşaq olur. Ve deyir ki, Peygamber sallallahu aleyhi ve sellem deyir ki, gel sana bazı şeyler öğredim. Deyir, Allah'ın koyduğu hüdudları koru ki, Allah da seni korusun. Ve Allah'ın koyduğu hüdudları koru ki, Allah'ı önündə və yaxud da qarşında görəsən. Bir şey istəyəndə yalnız Allahdan istə və kömək diləyəndə də yalnız Allahdan kömək dilə. Bil ki, əgər bütün insanlar və yaxud da bütün ümmət bir yerə yığılsa ki, sənə bir xeyir versinlər, sənə Allahın yazdığından daha artığını verə bilməzlər. Və yaxud da bütün insanlar yığılsalar, sənə bir zərər versinlər, sənə Allah'ın yazdığından daha çox zərər verə bilməzlər. Qələmlər qaldırılmışdı, səhifələr də qurumuşdu. Və bu hədisdə İmam Tirmizi rivayet eləmişdi. Və Tirmizdən başqa rivayetlərdə də belə keçir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdi ki, Allah'ın qoyduğu hüdudları qoru ki, Allahı qarşında görəsən. Xoş günündə Allahı tanı ki, dar günündə də Allah səni tanısın. Və bil ki, sənin qədərinə yazılmamış bir şey sənin başına gəlməz. Və həmçinin də bir şey də sənin qədərinə yazılıbsa, səndən yan keçməyəcək. Və bil ki, səbrin ardından qələbə gəlir, kədərin ardından sevinc gəlir və çətinlikdən də sonra asanlıq gəlir. Və subhanallah, yəni hədis həqiqətən də əzəmətli hədisdir. Yəni, həm əqidəni, həm etiqadı, həm təvəkkülü, həm qədərə imanı özündə cəm eləyir. Və bu hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləmin, yəni İbn Abbasla radiyallahu anhümə, hansı ki yaşı az idi, uşaq idi, bu cür rəftar eləməsi də Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni, böyük əxlaq sahibi olmasına dəlalət edir. Və burada Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir, deyir, İhfəzilləhə yəhfəzq, deyir, Allahın qoyduğu hüdudları qoru ki, Allah da səni qorusun. Allah'ın qoyduğu hüdudları qoru, yəni ki, Allah'ın əmirlərini yerinə yetir və Allah'ın qadağalarından da çəkin ki, Allah da səni dünyada da qorusun, ahirətdə də qorusun və həmçinin də səni sabit eləsin. Allah subhanahu taala Muhammed surəsində buyurur ki, doğru yolla gedənlərə gəldikdə isə Allah onlara hidayətini artırar və onları təqvalı olmağa müvəffəq eləyər. Yəni, ayədən də başa düşülür ki, sən Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinsən, Allah subhanahu taala sənin hidayətini artırar və təqvalı olmağa müvəffəq eləyər. Yəni, hər birimiz dua edirik də, hər birimiz dua edib deyirik ki, Allah subhanahu taala bizə hidayət versin, Allah subhanahu taala hidayətimizi artırsın, Allah subhanahu taala imanımızı artırsın, təqvamızı artırsın. Amma bunun üçün səbəbdən tutmaq lazımdır. Yəni, dua edəndən sonra öyrənmişdik ki, dua eləyəndən sonra səbəbdən tutmaq lazımdır, səbəblərdən yapışmaq lazımdır. Və həqiqətən də təqvamızın artmağını, imanımızın artmağını, hidayətimizin artmağını istəyiriksə, o zaman Allahın əmirlərini yerinə yetirib, qadağalarından da çəkinməliyik. Çünki bu, Allah spontanın vədidir Quran-ı Kerimdəki. Allah spontanı deyir ki, doğru yolla gedənlərə gəldikdə isə Allah onlara hidayətini artırar və onları təqvalı olmağa müvəffəq eləyər.
Və əmr və qadağa deyiləndə də, yəni vaciblər və müstəhəblər və eləcə də haramlar və məkruhlar qəsd olunur. Yəni vacibləri və müstəhəbləri yerinə yetiririk və haramlardan və məkruhlardan da uzaq dururuq. Və insan bu cür olarsa, o Allaha çox yaxın olar və Allah Subhanahu taala onu özünə dost tutar. Necə ki Allah Subhanahu taala qudsi hədisdə buyurur ki, kim mənim dostumla düşmənçilik edərsə, mən ona hərb elan edərəm. Qulumun mənə sevimli olan və sayəsində mənə yaxınlaşdığı ən gözəl əməl ona vacib buyurduğum əməllərdir. Yəni, subhanallah, bu hədisə diqqətlə qulaq asaq. Yəni, Allah subhanallah deyir ki, kim mənim dostuma qarşı düşmənçilik eləyərsə, mən ona hərb, yəni müharibə elan edərəm. Sonra Allah subhanallah nə deyir? Deyir ki, qulumun mənə sevimli olan və sayəsində mənə yaxınlaşdığı ən gözəl əməl ona vacib buyurduğum əməllərdir. Qulum nafilə ibadətlərini yerinə yetirməklə mənə o qədər yaxınlaşar ki, mən onu sevərəm. Və onu sevdiyim zaman onun eşidən qulağı, görən gözü, tutan əli və yeriyən ayağı olaram. Və məndən nə diləsə ona dilədiyini verərəm, sığınacaq istəsə ona sığınacaq verərəm. Yəni, subhanallah, mümin adam, yəni müsəlman adam Allaha itaət eləməklə, Allah subhanahu vaciblərini yerinə yetirməklə, qadağalarından çəkinməklə və nafilə ibadətlərini yerinə yetirməklə Allahın sevimli qullarından olur və Allah subhanahu onun görən gözü, eşidən qulağı, yeriyən ayağı olur. Yəni, Allah subhanahu onun gözünü də, qulaqlarını da, ayaqlarını da xeyirxah işlər görməyə müvəffəq eləyir və haramlardan çəkinməyə müvəffəq eləyir və onu itaətdə, ibadətdə müvəffəq eləyir. Və sonra Peyğəmbər sallallahu aleyhi və sələminə deyir, deyir, İhfəzillahə təcidhu tücəhək, deyir, Allahın qoyduğu hüdudları qoru ki, Allahı qarşında görəsən. Yəni, Allah sənə daim yaxın olsun. Yəni, sən Allahın qoyduğu hüdudlarını qorsan, Allah subhanahu aleyhi və sələnin dünya işlərini də yoluna salar və həmçinin ahirət işlərini də yoluna salar və səni böyük bir şərdən qoruyar. Və hədislərin birində Peyğəmbər sallallahu aleyhi və sələminə deyir, deyir ki, kim mənə iki çənəsi arasındakını və iki budu arasındakını qoruyacağına zəmanət verərsə, mən onun cənnətə girəcəyinə zəmanət verərəm. Yəni, insan dilinlə pis söz danışmır, heç kimi incitmir, heç kimin qeybətini eləmir və eyni ilə də özünü zinadan qoruyur və bu səbəblərdən də tutub cənnətə girmiş olur. Peyğəmbər sallallahu aleyhi və səlləm dua edib deyərdi ki, Allahım, məni ayaq üstə olduğum zaman, oturduğum zaman, həm də uzandığım vəziyyətdə İslam dini ilə mühafizə elə, düşməni və paxılı mənə qarşı sevindirmə. Allahım, xəzinəsi sənin əlində olan hər bir xeyri səndən istəyirəm və xəzinəsi sənin əlində olan hər bir şərdən sənə sığınıram. Və Allahın hüdudlarını qorumasına, mümin adamın müvəffəq olması üçün Allahdan layiqincə qorxması lazımdır. Necə ki, Allah subhanahu taala Quran-ı Kərimdə deyir ki, İnna Allahu ma'allazina taqav وَالَّذ۪ينَ هُمْ مُحْسِنُونَ deyir ki, həqiqətən də Allah ondan qorxanların və yaxşı iş görənlərin yanındadır. Və Qətədə rəhməhullah bu ayənin şərhində deyir ki, kim Allahdan qorxarsa, Allah onun yanında olar. Və Allah da kimin yanında olarsa, onun yanında məğlub edilməz dəstə, yatmayan mühafizəkar və doğru yol göstərən bir hami olar. Və başqa bir ayədə Allah subhanətə Allah təqvalı qullarına belə deyir. Və bu ayədə Musa və Harun əleyhissalam üçün nazil olmuşdu ki, Allah Subhanahu taala deyir ki: "Lə təxafə, innəni məəkumə əsməu və ərə." Deyir ki, qorxmayın, mən sizinləyəm, eşidirəm və görürəm. Yəni Musa və Harun Fironun zülmündən, yəni Allah Subhanahu taala onları qoruyacağını vəd verir və qoruyur. Və halbuki Firon kim idi? Fironun ordusu var idi, dövləti var idi, qoşunu var idi, silahı var idi. Yəni hər şeyi var idi. Amma Musa və Harun əleyhissalam ordusu yox idi, silahı yox idi, ancaq onları qoruyan Allah var idi və Allah subhanahu taala vəd verdi və onları qorudu. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin Allahın qoyduğu hüdudları qoru ki, Allah da səni qorusun. Və bu barədə bu hədisin əksi də doğrudur. Yəni bu əks məna da doğrudur ki, sən Allahın hüdudlarını qorumazsansa, Allah da səni qorumaz. Yəni, sən Allahın hüdudlarını qoru ki, Allah da səni qorusun. Və sən qorumazsansa, Allahın da qoruması səndən uzaq olur. Və necə ki, Allah subhanahu taala Tövbə surəsində buyurur ki, onlar Allahı unutdular, Allah da onları unutdu. Həqiqətən münafiqlər günahkardılar.
Və həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, yazılmış bir namazı qəsdən tərk eləmə. Yəni bir vacib namazı, istər fəcr olsun, zöhr olsun, əsr, məğrib, işa, yəni sənə vacib olan, fərz olan bir namazı qəsdən tərk eləmə. Kim bir namazı qəsdən tərk eləyərsə, Allahın qoruması ondan uzaqlaşar. Yəni subhanallah, bir namazı qəsdən tərk eləyən adam üçün Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, Allahın qoruması ondan uzaqlaşar. Yəni 5 namazı tərk eləyən necə? Və həmçinin Allahın hüdudlarını qorumaqdan da namazları qorumaqdır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim 5 vaxt namazını qoruyarsa, bu namazlar onun üçün qiyamət günü nur olar, bir dəlil olar. Və kim də 5 vaxt namazlarını qorumazsa qiyamət günü onun üçün nə bir nur olmaz, nə bir burhan olmaz, nə bir dəlil olmaz və o qiyamət günü Fironla, Həmənlə, Qarunla və Ubey ibn Xaləflə bir yerdə həşr olunar. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, istədikdə yalnız Allahdan istə və kömək dilədikdə də yalnız Allahdan kömək dilə. Allah subhanahu taala Quran-ı Kerimdə nə deyir və biz də hər namazda deyirik Fatihə surəsində İyyəkə nə'budu və İyyəkə nəstəin. Yəni biz yalnız sənə ibadət edirik və yalnız da səndən kömək diləyirik. Və bu da haqq yola dəvətdir. Və haqq yolun dəvətçiləri də insanları yalnız Allahdan istəməyə dəvət edirlər. Allahdan qeyrisinə yox. Məsələn, baxırsan ki, başqa təriqətlərdə, başqa firqələrdə, məsələn, Şeyx Abdurrazzaq Həfizahullah bəzi misallar çəkirdi ki, deyir, bəzi təriqətlərdən, indi hidayət olunanlardan kimsə gəlir danışır və yaxud da eşidir bəzi təriqətlərdən ki, məsələn, təriqət başçıları cənnətdən yer satırlar. Hətta biri gəlir yanına deyir ki, şeyxinin yanına deyir ki, cənnətdən yer istəyirəm, deyir, bostanını mənə ver, əvəzində sənə cənnətdən yer verin. Və yaxud da təriqət başçısı deyir ki, qorxmayın, deyir, qiyamət günü gəlsə, sizi cəhənnəmə gətirsələr, deyir, mən cəhənnəmə tüpürəcəm, cəhənnəmin alovu sönəcək. Və yaxud da başqa təriqətlərdən, sufilərdən deyirlər ki, məsələn, qiyamət günü gələrsən, deyərsən ki, filan təriqətin filan qolundanam, birbaşa cənnətə girərsən. Yəni, subhanallah, insanları özlərinə ibadət eləməyə, insanları özlərinə yönəldirlər. Həmçinin insanları pirlərə, daşlara, ağaçlara, qəbirlərə, belə boş-boş şeylərə, yəni İslamdan uzaq olan və şirk olan yerlərə yönəldirlər və halbuki İslam bizə yalnız Allaha ibadət etməyi və ona heç bir şeyi şərik qoşmamağı əmr edir. Və Allahdan başqa kömək diləmək də iki qismə bölünür. Bir qism caizdir, bir qism caiz deyil. Caiz olmayan qism nədir? Yəni, o şey ki, ona yalnız Allah qadirdir. Yəni, Allahdan başqa kimsə ona qadir deyil. Onu Allahdan başqasından istəmək böyük şirkdir. Məsələn, Allahdan başqasından ruzi istəmək, Allahdan başqasından uşaq istəmək, Allahdan başqasından istəmək ki, səni cənnətə salsın, səni cəhənnəmdən qorusun, Allahdan başqasından istəmək ki, səni qəbir azabından qorusun və s. Yəni, yalnız Allahın qadir olduğu şeyləri məxluqdan istəmək şirkdir, böyük şirkdir. Və ikinci qism, necə ki, Allah Subhanahu Quran-ı Kerimdə deyir ki, Allahla yanaşı heç kəsə dua etməyin. Və başqa ayədə Allah Subhanahu deyir ki, Allahla yanaşı başqa məbuda ibadət etmə, yoxsa qınanmış və qovulmuş halda cəhənnəmə atılarsın. Və ikinci qism də insanların qadir olduğu bir şeydir. Yəni, kimsə bir işi bacarır, sən ondan kömək istəyirsən bu məsələdə, bir problem yoxdur. Məsələn, ağır yükün var, kiməsə deyirsən, sənə kömək eləsin. Bunda bir problem yoxdur, ancaq Sələflər bu mövzuda da bacardıqları qədər qaçıblar. Necə ki, Səhih Müslimdə gələn rivayətdə deyir ki, səhabələrdən bir çoxunun qamçısı yerə düşəndə, yəni düşüb özləri götürərmişlər, heç kimdən istəməzmişlər. Yəni düşüb özləri öz qamçılarını götürərmişlər. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem, bu çox gözəl hədisdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, yəni bu, Yəni, hər birimizə aiddir bu hədis və hər birimiz də bunu tətbiq eləməli. Yəni, subhanallah, Peyğəmbər salsan deyir ki, iffətli olmaq istəyəni Allah subhanallah iffətli eləyər. Və insanlara möhtac olmaq istəməyən kimsəni Allah heç kəsə möhtac eləməz. Və başqa bir hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, birinizin ip götürüb, bir şələ odun yığaraq belində bazara aparması və bu səbəbdən Allahın köməyi ilə heç kəsə möhtac olmaması onun üçün insanlara ağız açmaqdan daha xeyirlidir. Bir də ki, bilmək olmaz, o adamlar ona istədiyini verəcəklər, yoxsa imtina eləyəcəklər. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Deyir ki, uca əl, alçaq əldən daha xeyirlidir. Yəni ki,
veren el alan elden daha xeyirlidir. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əgər bütün ümmət sənə xeyir vermək üçün əl bir olsa belə, Allahın sənin lehinə yazdığı xeyirdən başqa bir şeylə sənə fayda verə bilməz. Və həmçinin sənə zərər vurmaq üçün əl bir olsalar belə, Allahın sənin əleyhinə yazdığından başqa bir şeylə sənə zərər verə bilməzlər. Qələmlər qaldırılmışdı, səhifələr də qurumuşdu. Və burada da ümmət deyiləndə yeryüzündə olan bütün insanlar nəzərdə tutulur. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin də bu söz dəlildir ki, Allah subhanahu'nun yazdığı qədəri heç kim dəyişə bilməz. Və kim də Allaha layiqincə təvəkkül eləyərsə və heç kim, heç bir yaradılış, heç bir məxluq ona heç bir zərər verə bilməz. Və necə ki, Allah subhanahu öz Peyğəmbərinə dedi ki, Vallahu yasinuka minən nəs, Allah səni insanlardan qoruyacaq və həqiqətən də Allah subhanahu Peyğəmbər sallallahu aleyhi ve sellemi kafirlərin bütün hilələrindən qorudu. Həmçinin biz hər namazdan sonra zikirlərdə nə deyirik? Deyirik ki, Allahumma la mani ali ma a'tayt və la mu'ti ali ma mana't və la yenfa'u zəl-cədd minkal cədd. Yəni Allahım sənin verdiyinə mane olacaq. Və mane olduğunu da verəcək bir kəs yoxdur. Heç bir hörmət sahibinə sənin yanında hörməti fayda verməz. Və Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, belədir. De, ey mülkün sahibi, Allahım sənin istədiyin kəsə mülkündən verir və istədiyindən də onu geri alırsan. İstədiyin kim səni yüksəldir, istədiyini də alçaldırsan, xeyir yalnız sənin əlindədir. Həqiqətən də sən hər şeyə qadirsən. Yəni, bu ayələr və bu hədislər hamısı Allah subhanahu aleyhi təvəkkül eləməyə təhrik edir hamımızı. Və İbn Rəcəb rahiməhullah təvəkkül kəlməsini belə izah edir ki, təvəkkül dünyaya və ahirətə aid olan hər bir işdə xeyir əldə etmək və ya zərəri dəf etmək üçün səmimi qəlbdən Allaha etimad etmək və ondan başqasının nə ruzi verməyə, nə verdiyinin qarşısını almağa, nə xeyir verməyə, nə də zərər vurmağa qadir olduğuna iman eləməkdir. Yəni, Allah subhanahu təvəkkül eləmək, bu da ibadətdir. Və Allahdan qeyrisinə təvəkkül eləmək də, yəni, bu da üç qismə bölünür. Birincisi odur ki, Allahdan qeyrisinə onun qadir olmadığı bir işdə təvəkkül eləmək. Yəni, elə bir işdə təvəkkül eləyirsən ki, ona Allah qadirdir yalnız. Başqası qadir deyil. Bu, böyük şirkdir. Və ikinci qismi odur ki, sən məxluqa təvəkkül eləyirsən bir işdə. O, ona qadirdir ama. Ancaq sən etiqad eləyirsən ki, o sənə xeyir və zərər verir. Bu, oca kiçik şirkə girir. Və bu da caiz deyil. Amma bu, kiçik şirkdir. Və üçüncü qism, yəni, caiz olan təvəkkül hansıdır ki, yəni məxluqun qadir olduğu bir işdə ona təvəkkül eləyirsən, ona güvənirsən, ancaq sən etiqad eləyirsən ki, xeyir verən və yaxud da zərər verən o deyil. Hamısı Allahdandır, o sadəcə bir səbəbdir. Bunu eləmək isə günah sayılmır. Və İmam Şafi rəhiməhullah təvəkkülə aid qəşək şeir yazıb və deyir ki, öz əzəli elmi ilə qullarını xəlq etdin, qocanı və cavanı qədərinə yönəltdin. Kiminə lütf eylədin, kimini rəzil etdin, kiminə kömək etdin, kimini də tərk etdin. Kimisi bədbəxt oldu, kimisi isə xoşbəxt, kimisi mənfur oldu, kimisi də xoştinət, yəni xoş təbiətdir. Və bunlardan da aydın olur ki, mömin adam qədərə iman gətirməklə yanaşı öz işində əlindən gələni etməlidir. Yəni, insan qədərə iman gətirir, amma oturmur, yəni çalışır, Allaha təvəkkül edir, səbəblərdən yapışır. Necə ki, hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, hər kəsin cəhənnəmdə və yaxud da cənnətdə olacağı yazılıb. Və səhabələrdən də biri deyir ki, ya Rasulullah, əgər qədərimizə bu yazılıbsa, onda əməlləri tərk eləyək. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, etmək istədiyiniz işləri edin, çünki hər kəsə yaradılmış olduğu işi görmək müyəssər olacaq. Xoşbəxt olanlara xoşbəxt insanların əməli, bədbəxt olanlara isə bədbəxt insanların əməli müyəssər olacaq. Yəni, cənnət əhlinə, cənnət əhlinin əməllərini etmək asanlaşdırılacaq və cəhənnəm əhlinə də cəhənnəm əhlinin əməllərini etmək yəni, asanlaşdırılacaq. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, qələmlər qaldırılmışdı, səhifələr də qurumuşdu. Yəni, burada səhifələr deyildi, işte, nə nəzərdə durur? Allah subhanahu taala hər şeyi yaratmazdan öncə, 50 min əvvəl qələmi yaratdı. Və dedi ki, yaz, qiyamətə qədər olan hər şey yazdı. Yəni, hər şey lövh-i məhfuzda yazılıb, qiyamətə qədər olan hər şey yazılıb və artıq qələm quruyub, qələm qaldırılıb, səhifələr də quruyub, yəni heç kim Allahın qədərindən heç bir şeyi dəyişə bilməz. Və sonra
İmam Nevevinin nəql elədiyi ikinci rəvayətdə də Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, xoş gündə Allahı tanı ki, Allah da səni dar günündə tanısın. Və bu da o deməkdir ki, insan xoş günündə, yaxşı günündə Allah Subhanahu taala ibadət eləyərsə və dar gündə də Allah Subhanahu taala ona yardım eləyər. Necə ki Allah Subhanahu taala Quran-ı Kərimdə buyurur, kim Allahdan qorxarsa, Allah ona hər sıxıntıdan bir çıxış yolu nəsib edər və onu gözləmədiyi yerdən ruziləndirər. Və İbn Abbas radiyallahu anhuma bu ayənin şərhində deyir ki, kim Allahdan qorxarsa, Allah onun dünya və ahirət sıxıntılarını aradan qaldırar. Və həmsinin Yunus aleyhisselam barəsində Allah subhanahu taala nə deyir? Deyir ki, əgər deyir, o Allaha tərif deyənlərdən olmasaydı, o Allaha zikr eləyənlərdən olmasaydı, balığın qarnında qiyamətə qədər qalardı. Yəni Yunus aleyhisselam xoş günlərində, yaxşı günlərində Allah Subhanahu taala zikr eləyirdi, Allaha ibadət eləyirdi, təsbih eləyirdi. O dara düşəndə, balığın qarnında olanda Allah Subhanahu taala onu oradan qurtardı. Və Allah Subhanahu taala da Saffat surəsində deyir ki, əgər deyir o Allahı zikr eləyənlərdən olmasaydı, Allaha tərif deyənlərdən olmasaydı, balığın qarnında qiyamət gününə qədər qalardı. Və həmçinin mağaraya sığınmış üç gənc mağaranın qapısına bir daş düşür və daş o qapını bağlayır və onlar da çıxa bilmirlər. Və onlar da xoş günündə elədikləri əməllərə görə, yaxşılıqlara görə Allah Subhanahu taala onları oradan qurtarır. Biri xoş günündə atasının, anasının qarşısına qalmışdı. O biri Allahdan qorxub əmsi qızının namusuna toxunmamışdı. Üçüncüsü də maliyyəsinin haqqını artıqlaması ilə qaytarmışdı. Və onlar da xoş günündə Allah Subhanahu taala ixlaslı olaraq bu əməli, bu ibadətləri elədiyinə görə və dar gündə də, onlar mağarada qalanda da Allah Subhanahu taala onları oradan xilas elədi. Və bunun əksi də doğrudur. Yəni sən xoş günündə Allahı unudarsansa, ibadət etməzsənsə, Allah Subhanahu taala dar günündə, sıxıntı anında da səni tərk eləyər. Yəni bir insan xoş günündə, yaxşı günündə Allahı ibadət eləmir, Allahı zikr eləmir, Allahı unudur. Və ona da sıxıntı gələndə, dar gün gələndə o zaman da Allah Subhanahu taala ona yardım eləməz. Necə ki Allah Subhanahu taala Quran-ı Kərimdə deyir ki, onlar Allahı unutdular və Allah da onları unutdu. Və həmçinin Firon barəsində Allah Subhanahu taala nə deyir? Deyir ki, nəhayət Firon dənizdə batdığı vaxt İsrail oğullarının iman gətirdiklərindən başqa məbud olmadığına mən də inandım və mən də müsəlmanlardanam. Firon belə deyir, dənizdə boğulanda. Amma dənizdə boğulana qədər belə demirdi, fəsad törədirdi, özünə rədd deyirdi, insanlara zülm eləyirdi və onda nə deyir, deyir, indi mi sən ki əvvəllər asilik etmiş və fəsad törədənlərdən olmuşdun, bugün sənin bədənini xilas edəcəyik ki, səndən sonra gələnlərə ibrət olsun. Həqiqətən də insanların çoxu ayələrimizdən xəbərsizdir. Və həmçinin hədisdə deyilir ki, sənin qədərinə yazılmamış bir şey sənin başına gələ bilməz. Və həmçinin də qədərinə yazılmış bir şey səndən yan keçə bilməz. Yəni, sənin başına gələcək bir işin qarşısını heç bir şey ala bilməz. Yəni, əgər Allah Subhanahu taala sənin qədərinə yazıbsa, bu olacaq. Yox, əgər qədərinə yazmayıbsa, bu olmayacaq. Və bu xüsusda da insanın qəlbi rahat olmalıdır. Yəni, insan bilməlidir ki, əgər bu şey mənə verilmədirsə, demək ki, bunda bir xeyir var. Və yaxud da bu müsibət mənim başıma gəldisə, bunda bir xeyir var. Yəni, bu olmalıydı. Ən birincisi bu qədərdə yazılmışdı. Yəni, bundan qaça bilməzdim. Bundan qaçış yolu yox idi. Oldusa da və yaxud da olmadısa da. Və bu bir müsibətdirsə, insan bilməlidir ki, bu həqiqətində olmalıydı. Və həmçinin də Allah subhanahu taala onun üçün elədiyi bir imtihandır. Və həmçinin də bunun üçün o xeyirlidir, əgər mömindirsə. Və Allah subhanahu taala tövbə surəsində nə deyir? Deyir ki, de, Allahın bizim üçün yazdığından başqa bizim başımıza heç nə gəlməz. O bizim himayədarımızdır. Qoy möminlər yalnız Allaha təvəkkül eləsinlər. Və Allah Subhanahu taala Hədid surəsində deyir ki, yer üzündə baş verən və sizin başınıza gələn elə bir müsibət yoxdur ki, biz onu yaratmamışdan əvvəl o yazıda müəyyən edilmiş olmasın. Və bu ayələrdən də başa düşülür ki, baş verən hər bir hadisə Allahın əmri ilə, Allahın izni ilə baş verir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu mövzuda buyurur ki, sənə fayda verən işlərlə məşğul ol, Allahdan kömək dilə və aciz olma. Və əgər başına bir müsibət gələrsə, demə ki, əgər belə etsəydin, belə olardı. Əksinə de ki, Allah qədərə yazmış və istədiyini etmişdir. Çünki sənin əgər deməyin şeytanın əməlinə qapı açır.
Yəni əgər kəlməsi və yaxud da kaşşi, kaşşi belə eləyərdim, kaşşi belə eləməzdim, əgər belə eləsəydim belə olardı. Bunlar hamısı şeytanın əməlinə qapı açır və bunu da deməkdən Peyğəmbər sallallahu aleyhi və səlləm qadağan edib. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir? Deyir ki, bil ki, səbrin ardından qələbə, kədərin ardından sevinç və çətinliyin ardından da asanlıq gəlir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də bu sözlə, yəni bizi səbirli olmağa təşviq eləyir. Və bildirir ki, əgər bir müsibət gələrsə, səbr eləmək lazımdır. Və həmçinin Allaha üsyan eləmək olmaz. İstər dillə, istər qəlblə, istər əməllə. Yəni başımıza bir müsibət gələndə nə deyirik? Deyirik: "İnna lillahi və inna ileyhi raciun. Allahumma ajurni fi musibati və akhlif li khayran minha." Biz Allah üçün yaşayırıq və onun huzuruna qayıdacağıq. Allahım, başıma gəlmiş bu müsibətə görə mənə savab yaz və mənə bundan xeyirlisini nəsib elə. Həmçinin Allah Subhanahu Quran-Kərimdə nə deyir? Deyir: "Hasbunallahu və ni'mal vakil." Deyir: "Allah bizə yetər və o nə gözəl qoruyandır." Həmçinin deyirik ki: "Elhamdülillahi ala kulli hal." Hər bir hala görə Allaha həmd olsun. Yəni bu cür deyib şükür eləməliyik halımıza. Həmçinin bilməliyik ki, bu bir imtahandır. Ola bilsin ki, Allah Subhanahu taala bununla bizim günahlarımızı bağışlayır. Ola bilsin ki, dərəcələrimizi qaldırır. Və həmçinin imtahan olunmaqla Peyğəmbər sallallahu aleyhi və səlləmə oxşayırıq. Çünki insanlardan ən çox, ən şiddətli imtahanlara, müsibətlərə düçar olanlar kim idi? Ən çox başına imtahan gələn kəslər kim idi? Peyğəmbərlər, sonra onların oxşarları və sonra da onların oxşarları. Və imtahanlar da, təbii ki, biz imtahan istəmirik, amma gələndə də səbr eləyirik. Çünki imtahanlar da günahlara bir kəffarədir. Əgər günahların yoxdursa, Allah qatında sənə dərəcələrini qaldırır. Və imtahan gələndə də saç yolmaq, nə bilim, qışqırmaq və s. Yəni, üsyan eləmək istər dillə, istər əllə bu şeylərdə qadağandır. Və həmçinin sahabələrdən biri deyir ki, Rasulullah sallallahu aleyhi və səlləm libasına bürünüb Kəbənin kölgəsində dincələrkən biz onun yanına gəldik və ona şikayət eləyib dedik ki, bizim üçün Allahdan kömək diləməyəcəksənmi? Bizim üçün Allaha dua etməyəcəksənmi? Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, sizdən əvvəl yaşamış möminlərdən birisini tutub torpağa bastırardılar. Sonra da mişar gətirib onu başının tən ortasına qoyar və onu iki hissəyə bölərdilər. Lakin bu işgəncə onu dinindən döndərməzdi. Kimisini də dəmir daraqlarla başından ta sümüyünə dək və yaxud da sinirinə dək darayardılar. Lakin bu əzab onu dinindən döndərməzdi. Vallahi ki, Allah subhanahu taala bu dini tamamlayacaq, hətta iş o yerə gəlib çatacaq ki, atlı bir kəs Sənadan, yəni Yəməndən, Hədramuta tək başına səfər eləyəcək və yolda Allahdan başqa heç kəsdən qorxmayacaqdır. Lakin siz tələsirsiniz. Və bu mövzuda da Qazi Şüreyhin gözəl bir sözü var. Deyir ki, mən başıma müsibət gələndə 4 dəfə Allaha həmd eləyirəm. Yəni deyir, başıma müsibət gəlsə 4 dəfə Allaha həmd eləyirəm. Həmd eləyirəm ki, başıma bundan daha böyük müsibət gəlmədi. Və həmd eləyirəm ki, müsibətə səbr eləməyimi mənə nəsib eləyib. Və həmçinin həmd eləyirəm ki, müsibət gələndə mən inna lillahi və inna ileyhi raciun deməyi bacarıram. Bunu mənə nəsib eləyib. Və həmçinin də ona görə həm deyirəm ki, bu müsibət mənim dinimə yox, dünyama gəlib. Yəni, Allah qorusun, insanın müsibət dininə gəlsə, dinini itirər. Yəni, bir insan dinini itirərsə, kafir olarsa, artıq hər şeyini itirmiş olar. Yəni, bir insan kafir kimi ölərsə, Allah qorusun, yəni, gedəcəyə yer əbədi cəhənnəm olar. Yəni ki, o nə qazanar ki? Heç nə. Ona görə də, yəni, dünyavi şeylərdə müsibət gəlməyi müvəqqətidir. Yəni, sağlamlıqdır, gedir, gəlir. Puldur, gedir, gəlir. Mal dövlətdir, gedir, gəlir. Yəni, bunlar hamısı gedib gələn şeylərdir. Getməsə belə, xəstəlikdir, gedir, gəlir. Getməsə belə, nə qədər səndən qalacaq? 50 il, 60 il, 70 il. Ondan sonra ölüb gedəcəksən. Yəni, o day səndə qalmayacaq. Ancaq əsas olan odur ki, insanın dinində ona müsibət gəlməsin. Və insan da həmişə Allah subhanahu taala'dan sabitlik istəsin. Allah subhanahu taala bizi eşidib faydalanlardan eləsin. Və biz də sabit eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.